Zeytun bağları yağı, təbiətimizin sovqatı. Xoş gördük, dəyərli izləyicilərimiz. Bugünkü prosedurumuz isə sakroiliak oyna ağrıları. Yəni bu, deyim ki, bel ağrılarının ən çox diqqətdən kənarda qalan səbəblərindən biridir. Sakroiliak oyna, yəni oma qalça oynağı. Bəzən insanlar bunu səhv salırlar. But sanağı oynağı mı, yoxsa oma qalça? Bu oma qalça oynağı. Yəni hər iki qalça sümüklərini onluğu ilə birləşdirən bir oynağımız var. Bizim bu ən az hərəkətli bir oynağımızdır. Amma bel ağrılarının içərisində səbəb olaraq ən çox önə çıxan və reumatizmanın çox sevdiyi oynaqlardan biri sayılır bu sakroiliak oynaqları. Bu xəstəmizdə görüntülərdən görürsünüz ki, belində implantlar var. Xəstənin bel cərrahi əməliyyat keçirib, implant, yəni fiksatorlar buna deyirlər. İki tərəfli, üç səviyyədən fiksatorla taxılaraq xəstənin belindəki stabilliyi qorumaq üçün bu əməliyyat keçirilib öncədən. Bugün bizə müraciət etdiyi zaman əsas şikayətləri sakroiliak oynaq ağrılarının şikayətlərini bəzən qarışdırır insanlar, amma bunun özünün xüsusi klinik əlamətləri var. Ən çox şikayətlər doğrudur, beldə olur. Xəstə deyir ki, doktor, belimin aşağı hissəsində, oma üzərində, qalça üzərində ağrılarım var. Ağrı ən çox istirahət zamanı artır. Uzun müddət oturduğum zaman və hətta uzun müddət yol getdim, maşından düşən zaman belimdə bir ağrı olur, çox şiddətli, biraz yeriyəndən sonra açılışır ağrılarım. O cümlədən də eyni ilə səhərlər yuxudan qalxanda xəstə yüngül ağrı ilə qalxır. Ev içində hərəkət elədikcə, ev işlərini gördükcə o ağrılar azalmağa doğru gedirsə, bu artıq demək ki, iltihabi mənşəli, yəni reumatik mənşəli və hətta ki, inflamator iltihab xarakterli ağrılardır. Hansı ki, bel ağrılar səbəbi içərisində də ən çox bizə önə çıxan bu dediyim kimi sakroiliak oynağıdır. Bu xəstəmizdə də bugünkü prosedurumuz sakroiliak oynağı daxili steroid inyeksiyası oldu. Bax, bizim qalça sümüyü ilə oma sümüyü arasında olan bir yarıq. Görürsünüzmü bu oynağı? Bu bizim oma qalça oynağıdır, yəni sakroiliak, sakrum və iliak arasında olan oynağıdır. İyni ilə biz, görüntülərini, bax, iyni ilə biz birbaşa həmin bu yarığın içərisində düşdük. Sonra iynənin doğru yerdə olduğunu təsdiq edədən sonra isə dərmanımızı yeritdik ora. Və bu prosedur bizə nə verir? Həssənin ağrıları anında keçir ilkin olaraq. Amma tam ağrısızlaşma müddətimiz 3 həftəyə qədər müddət ərzində xəstə şikayətlərinin nə dərəcə tamlıqla keçdiyini bizə ifadə etdikdən sonra artıq demək ki, bu doğru bir istiqamətə götürülmüş, doğru bir yerə icra olunmuş prosedur sayılır. Bu da ağrı müalicəsinin invaziv üsullarından biri sayılır. Yəni biz inyeksiyon üsullarla ağrıları aradan götürürük. Yəni bu prosedur bu ağrı nə fizioterapevtik üsullarla, nə medikamentli üsullarla, nə də digər üsullarla, dartma üsulları bu üsullarla ağrılar keçmir. Əsas müalicəvi üsulu oynaq daxilinə, həmin oynaq daxilinə inyeksiyadan ibarət və onu icra etdik xəstəmizə inşallah düşünən faydasını görəcək. Təşəkkür edirəm. 12-ci ildən əməliyyat olunmuşdum, belimlə implantlar qoyulmuşdu. Gecələr səhərə kimi yata bilmirdim. Pastelə girə bilmirəm, vəbşi pastelə girəndə ağrılarım çox ağır. Çox iynə dərman elədim, ağrı kəsicilər də xeyri olmadı. Misal doktora çox sağ olun deyirəm, minnətdaram. Səmimi qarşıladı. Allah can sağlığı versin. Allah belə həkimlərimizi var eləsin. Allah qorusun.